Səlyan rayonunda 1988-ci il təvəllüdlü Fərman qısqanclıq zəminində yaranan mübahisə zamanı həyat yoldaşı Rəyanaya xəsarət yetirib. Hadisə bu ilin fevralın 12-sində Səlyan rayonunun kəndində baş verib. Fərman kətdə yerləşən fərdi yaşayış evində arvadı Rəyananın özünə məxsus mobil telefonu ilə yazışdığını görüb və qısqanclıq zəminində aralarında mübahisə yaranıb. Mübahisə zamanı Fərman qəsdən Rəyananın sifət nahiyəsinə şillə ilə vurub, bədənin müxtəlif nahiyələrindən dişləyib, ona yüngül dərəcəli xəsarətlər yetirib. Hadisəni törədən Fərmanın barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Fərman, ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, zərər çəkmiş Rəyana onun arvadıdır, birlikdə Səlyan rayonunun kəndində yaşayırlar. Biz 2009-cu ildə ailə həyatı qurmuşuq. Birgə nikahımızdan 2 az yaşlı uşaqlarımız var. Əvvəllər münasibətlərimiz yaxşı olsa da, sonradan aramızda bir neçə dəfə ailə məişət yönümündə problemlər yaranır. Həmin problemlərə görə əvvəllər dəfələrlə mübahisələrimiz olub, deyə fərman ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, arvadı Rəyananı döydüyü üçün barəsində araşdırma aparılıb və 20 iyul 2022-ci ildə barəsində zərər çəkmiş şəxslə barışdığına görə cinayət təqibinə xitam verilib. 12 fevral 2024-cü ildə işdən çıxaraq yaşadığım evə gəldim. Saat təxminən 21 radələrində yaşadığım ünvanda olarkən Rəyananın telefonla yazışmasını gördüm. Onun yazışmasına görə telefonu əlindən aldım, qardaşının yanına aparmaq istədim. Rəyananın başqa şəxslərlə telefonla danışmasını əvvəllər bilirdim. Bu səbəbdən də telefonu Rəyanadan alan zaman biz əlbəyaxı olduq. Rəyananın bədəninin müxtəlif hissələrindən vurdum və dişləyərək ona xəsarətlər yetirdim, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Fərman bildirib ki, həmin hadisəni törətməmişdən əvvəl tərkibində 8% spirtli içki olan enerji içkisi qəbul edib. Bundan sonra hər ikimiz yaşadığımız evi tərk etdik. Rəyana məndən Səlyan rayon polis şöbəsinə şikayət dərcəsi verdi. Mən isə özüm Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edərək, arvadım Rəyananın bir neçə nəfərlə telefonla vasitəsilə münasibətdə olmasını bildirdim. Hadisə bizim yaşadığımız evdə yataq otağında baş verib. Uşaqlarımız həmin zaman qonaq otağında televizora baxdı. Hadisəni görməyiblər, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş qismində ifadə verən Rəyananın sözlərinə görə, əri Fərman ilə evli olduğu müddətdə münasibətləri normal olub. Aramızda heç bir düşmənçilik və ədavət olmayıb. Hadisədən təxminən 20 gün əvvəl Fərmanla münasibətlərimiz soyuyub. Buna səbəb isə Fərmanın mütəmadi olaraq yaşadığımız evdə ispirtli içki qəbul edərək dava salması olub, deyə Rəyana ifadəsində göstərib. Zərər çəkmiş deyib ki, fevralın 12-sində saat təxminən 21 radələrində Fərmana bank krediti ödəmək üçün lazım olduğunu bildirib. Buna narazılığını bildirərək üstümə hücum çəkdi. Mənim bədənimi müxtəlif yerlərinə vurmağa başladı. Bədənimi müxtəlif yerlərindən dişlədi. Mən ərim Fərmanın barəsində tədbir görülməsi üçün Səlyan rayon polis şöbəsinə müraciət etdim, deyə zərər çəkmiş şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Səlyan rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Fərman 6 ay müddətə azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilib. Təqsirlənən şəxsin üzərinə yaşadığı Səlyan rayonunun kəndində yerləşən evi axşam saat 23:00-dan səhər saat 07:00-dək tərk etməmək, elektron nəzarət vasitəsini gəzdirmək və həmin vasitənin işlək vəziyyətdə saxlanılması üçün ona xidmət etmək, Səlyan rayonunun ərazi hüdudlarını tərk etməmək, müvafiq məhkəmə qərarı olmadan yaşayış yerini dəyişdirməmək, ha belə, cəzanın icrasına nəzarət edən orqanı iş yerinin dəyişdirilməsi barədə əvvəlcədən məlumatlandırmaq vəzifələri qoyulub.